İkinci Qarabağ müharibəsindən keçən bu iki ildən bir qədər çox bir vaxt ərzində mənim xarici həmkarlarımla çoxlu görüşlərim olub və deyə bilərəm ki, onların mütləq əksəriyyəti soruşur, necə oldu, necə siz bu qələbəyə nail oldunuz? Mən də deyirdim ki, bunu izah eləmək üçün gərək siz bizim həyatımızı yaşayasınız, bu 30 ili yaşayasınız, bunu necə mən təsvir edə bilərəm? İnam, birlik, ədalətə inam, gücünə inam. Ona görə bugün bu tarixi zəfəri qazanmış xalq kimi biz doğrudan da tamamilə yeni bir vəziyyət yaratdıq dünya miqyasında. İnamı itirilmiş xalqlar da bugün inanır. Bizə oxşamaq istəyirlər. Bizim kimi hərəkət etmək istəyirlər. Bizimlə məsləhətləşirlər. Ona görə bugün burada sizinlə bərabər 24 dekabr gününü qeyd edərkən mən bir də demək istəyirəm ki, biz də, Qərbi Azərbaycanlılar da heç vaxt inamı itirməməliyik. İnanmalıyıq və eyni zamanda addımlar atmalıyıq, fəal olmalıyıq, işləməliyik və gün gələcək və Qərbi Azərbaycanda da biz belə gözəl məclis keçirdəcəyik və bu günü xatırlayacaq.